Bu test nümunəsində biz İsa Hüseynovun zəhər hekayəsinə aid doğru olmayan fikri müəyyən etməliyik. Variantlara nəzər yetirək. Meşəbəyi Mirqasım meşənin su altında qalacağını düşünüb kədərlənir. Əsərin əvvəlində biz şahid oluruq ki, Meşəbəyi Mirqasım həqiqətən də öz işinə bağlı olan bir surətdir və meşənin su altında qalacağını düşünüb çox kədərlənir. Ona görə A variantı doğrudur. Meşəbəyi Mirqasım göy ürgəyə dost kimi yanaşır. Heyvana böyük məhəbbəti var, onu çox sevir. Əsərdə bunu dəfələrlə biz şahidi oluruq. Hətta Göyürgənin ölümü səhnəsində də qaçaraq süd almağa gedir. Bir variantı doğru olacaqdır. Daşdəmir Meşəbəyi Mirqasımı meşəni qoruduğu, işinə vicdanla yanaşdığı üçün qisas alır. Ona görə qisas alır. C variantı doğru olacaqdır. Həqiqətən də Meşəbəyi Mirqasım əslində görməli olduğu işləri görürdü. Daşdəmirə də bu xoş gəlmirdi. Ona görə ondan əsərin sonunda qisas almaq istəyir. C variantı doğrudur. E variantına nəzər salaq. Göyürgənin ölümü təbiətə qənim kəsəndən xəbərdarlıqdır. E variantı doğru olacaqdır. Bu əsərdən çıxan əsas nəticə hissəsidir. Elə E variantdakı cavab. D variantına nəzər salsaq, atın ölməsinin əsas səbəbi zəhərli ot yeməsidir. D variantı yanlış olacaqdır. Çünki atın ölməsinin əsas səbəbi Mirqasımın süd verməməsidir. Əgər o südü versəydi, Mirqasım neydi?